Çox şey bilən qız kanalına xoş gəlmisiniz. Bu videoda Elhan Elatlının Atsız tablo kitabındakı bəzi məntiqsizliklərdən danışacağam. Ancaq kitabı oxumamısınızsa videonu dayandırıb kitabı oxuduqdan sonra videoya qayıtsaz daha yaxşı olar. Çünki romanla bağlı spoiler vermək istəmirəm. Keçək ki, kitabımıza. Romanda qapı qonşu olaraq yaşayan iki ailədən söhbət gedir. Qonşu evlərinin birinin sahibi rəssam Fəxrə bir gün evində baltayla öldürülür. Qətildən bir neçə gün qabaq binada bəzi söz-söhbətlər yayılır. Deməli, Fəxrə adlı bu rəssam 1-ci mərtəbədə tutduğu evdə qapı qonşusu olan Əsmər və Cəfərin oğlu Ülviyə rəsm dərsi keçir. Bir gün rəsm dərsinə getmiş uşaq evə gəlmir. Anası narahat olub Fəxrənin 1-ci mərtəbədə dərs keçsiyi evinə gedir. Fəxr ona deyir ki, oğlu ümumiyyətlə bu gün dərsə gəlməyib. Əsmər xanım Bakının qur yerində oğlunun dərslərən qaçıb evə yalan deyib ortada olmamasından narahat olmaq əvəzinə oğlunun dərslərdə necə olduğunu öyrənmək üçün bu yat kişinin evinə girir. Bu düşüncəsi hərəkətlə bağlı romanda heçnə deyilmir. Halbuki ilk növbədə oğlunu tapmaq olmalı idi və əgər söhbət dərslərdə necə olduğunu öyrənməkdirsə, bunu qapının ağzında da danışmaq mümkün idi. 1-ci mərtəbənin digər evində yaşayan Aybəkə bunu Əsmərin ərinəvədi qeyllərinə deyib söz-söhbət yaradır ki, Əsmər və Fəxr arasında nə isə var. Digər tərəfdən, yuxarı mərtəbədə yaşayan Nurlanı adlı bir qız Fəxrədən əl çəkmir ki, mənə də rəsm çəkməyi öyrət. Fəxr həm bu qızın istedadının olmamasına görə, həm də gənc qızla onun arasında söz-söhbət yaranmasından qorxaraq onu hazırlamaqdan imtina edir. Daha sonra bu qız Fəxrinin arvadının qlığına girib Fəxrinin dərs keçməyə razı salır. Romanın sonunda məlum olur ki, Qadir Eləbu Nurlan nəymiş. Heçnə kimisə öldürməyə səbəb ola bilməz. Ancaq mən ömrümdə bu qədər haqsız cinayət nə oxunmuş, nə də eşkitmişdim. Nurlan həm evli adamın həyatına zorla girir və fəxridən elə bir yaxınlıq görmür. Ona deyir ki, "Əgər başqa biri ilə arvadına xəyanət etsən, səni baltayla öldürəcəm." Belə məntiqsiz hədə-qorxu eşitmisiz? Ortaya belə bir sual çıxır ki, arvadına olan xəyanətindən sənənə Romanda da bu belə izah edilir ki, Nurlan uşaqlıqdan bəri xəyanətlər görüb və xəyanətkarlara nifrət edir. Bu biri tərəfdən də Nurlananın Fəxrəyə dediyi "Səni baltayla öldürəcəm" sözlərindən sonra Fəxri bunu rəsm edir. Əsmərlə yayılan söz-söhbətdən sonra Fəxri Nurlanadan qorxur. Hətta onu rəsmətdiyi tablosundan da qorxur və bu tablonu tez dəyərdəyməzə satır. Qorxusuna zidd olaraq Nurlananı evə çağırır və onunla tək-tək -tək danışmaq istəyir. Biri də mənə maraqlıdır. Fəxrə necə olub ki, arxasını dönüb Nurlanəni o da baltayla kürəyindən vurub. Fəxr əməlicə şərait yaradıb bu cinayətə. Və boşuna demirlər günahı öləndədir. Heç olmasa başından ya sənəsindən vuraydı. Və bu cinayətin necə baş verdiyi haqqında romanda heç nə deyilmir. Qeyd etdim ki, Nurlanənin cinayət planı məni dəhşətə saldı. O rəfiqələrinin yanında Fəxrin evinə girir və dərhal sanki Fəxrin ölüsünü görmüş kimi həycana çıxır və rəfiqələrinə fəxrinin öldüyünü deyir və onlara tapşırır ki, bunu heç kimə deməsinlər. Halbuki həmin vaxt fəxri sağ imiş. Belə edir ki, rəfiqələri şahid olsunlar ki, Nurlana gələndə onsuz da fəxrinin ölütünü tapıb. Yəni sevdiyi adama bu dərəcədə planlı cinayət qurmaq üçün daş ürəkli yox, ümumiyyətlə ürəyinin olmaması lazım idi. Bu iki uşaq atasını, ona aid olmayan bir səbəbdən vəhşi cəhət öldürən qıza qasımın hələ bir yazığı da gəlir. Ancaq Nurlanənin nə bu gənc adama, nə onun yetim qalan uşaqlarına, nə gözyaşları vadına, nə də onun yer nəfsdə yatacaq olan zəfərə yazdığı gəlmir. Ancaq romanda Nurlanə heç də pis biri kimi göstərilmir. Romanı qatilinin mələkə olduğunu düşünərək oxudum. Televizorun xarab olması və əgər ordada bir xəyanət varsa, bunun mələkəyə qarşı edildiyini düşündüyüm üçün belə fikirləşdim və qatilin sonunda Nurlanə çıxması məni çox təəccübləndirdi. Bəzi xoşuma gəlməyən nüanslar olsa da, etiraf etməliyəm ki, Elxan Ədalətli bu işi bacarır. Dinlədiyiniz üçün təşəkkür edirəm. Hələlik.